İyi akşamlar. Salam edirəm hər birinizi. İlk öncə Sivasspor'u təbrik edirəm. Çox vacib işğal qazandılar. Əlbəttə ki, bizim də düşüncələrimiz, fikirlərimiz bu oyunda maksimum nəticə əldə etmək idi. Sonda alınmadı, amma futbolçularımın oyundan razı qaldım. Xeyli sayda itkilərə baxmayaraq sona kimi doğru, düzgün mübarizə apardılar. Sadəcə rəqib komandasının əlbəttə ki oyunçularının ustalıq səviyyəsi biraz yuxarıdır, ələxüsus da hücum xəttində və əllərinə düşən imkanlardan maksimum yararlandılar. Və qaldı iki oyunumuz. Yəni inşallah bir həftə sonra yenə burada